Salam əziz müştərilər, əziz izləyicilər. Xoş gördük hər birinizi. Əziz müştərilər, buyurun baxın. Bakı şəhərində bax belə cins danalarımız bu gündən satdığı çıxdı. Bugün noyabrın 5-i 2023-cü. Buyurun baxın, hörmətli müştərilər, hörmətli izləyicilər. Diri səkləri 140 kilodan başlayır 200 kiloya qədər. 230, 240, 250 içində azdır dana. 150, 160, 140, 170, 180, 190, 200 kiloluq danalardır. Buyurun baxın. 240, 230, 250 də var içində, amma azdır. Çoxsu xırda çəkili danalardır. Danaların satışı diri çəki ilə icra olunur. Buyurun baxın. Diri çəkiləri ən münasib qiymətə burada satılır. Diri çəkisi 7 manat 50 qəpikdən satılır. Buyurun baxın. Çox götürənə qiymətdə razılaşma yeri olacaq. Buyurun baxın. Kim almaq istəyirsə əlaqə yarada bilər.